Deyir təmizliyi imandan gəlir. Bəs biz nə vaxt imanımızı itirdik? Hər şeyi dövlət idarəsinin, məmurun, işçinin üstünə yıxmağa öyrəşmişik. Bir dəfə də günahı özümüzdə görək bəlkə. Şəhərin düz mərkəzində keçidlə bağlı kanalımıza göndərilən videoya baxanda düşündük ki, Eldar Əzizov mu gətirib o zibilləri keçid atıb yoxsa başqa vəzifəlilər? Düzdür, məsul olan şəxslər və bu işdən sorumlu olan əməkdaşlar vaxtında təmizlik işləri aparmalıdır. Amma vətəndaşlar da bir qədər diqqətli olmalıdırlar axı. Şəhərimizi təmiz saxlayıq, əziz həmvətənlərimiz. Çünki bura bizim evimizdir. Bura Radisson Otel, Hilton Otelin yanında olan keçiddir, Park Bulvara keçən keçid. Keçidin vəziyyətinə siz baxın bir. Antisanitar vəziyyət. Şal var. Salafan klok. Təsəvvür edirsiniz. Hər bir zibil tullantı var. Düz şəhərin mərkəzi. Keçidin vəziyyətinə baxın siz. Park bulvara keçid, yəni yer üstü keçid. Bütün növ zibillərdən var da, yəni burada görmək olar. Hər bir şey. Yəni şəhərin düz mərkəzində belə bir keçidin olması nə dərəcədə doğrudur. Baxımsız antisanitariya vəziyyətindədir. Çox bərbad vəziyyətdədir bu keçid, həqiqətən baxılmır. Diqqətimi çəkən bir şey də var burada. Dəmir pləkanlı keçiddə, məsələn, fiziki qüsurlu insanlar nəzərə alınmayıb. Bu keçiddən həmin insanlar necə keçsin? Heç bir, yəni, araba üçün yer yox, antisanitariya vəziyyətində, nə bilim, belə.